Yaxşı. Toplu 2019 2 qat yarım argument neçə idi səhifə? 48. Deməli, neçədən sonrası idi uşaqlar? 51 yazasıyıq, yoxsa 53? 53. Getdik. 53. Yazıb ki, sinus alfa bərabərdir 4/1 olarsa, kosinus 5 alfa, kosinus 7 alfa, üstə gələk sinus 5 alfa, sinus 7 alfa ifadəsinin qiymətini tapın. Bu nədir? Bu kosinus 7 alfa çıxaq 5 alfanın üstüdür. Bu da kosinus 2 alfa edir. Bu isə 1 çıxaq 2 sinus kvadrat alfa. Yanınıza gəlirmi deyirdim ki, kosinus 2 qatı bəzən təkcə sinusla, bəzən təkcə kosinusla ifadə eləmək lazım. Bu da 1 çıxaq 2 vuraq 16'da 1. Bu deyil 1 çıxaq 8'də 1 eləyir 8'də 7. C. Keçək 55'ə. 55 belə düşələr. Deyir ki, kök altında 1 üstə gələk kosinus 6 bölə 2, üstə gələk kosinus 3, üstə gələk 3 ifadəsini sadələşdirir. Burada 6, 3 deyərkən radian bucağından söhbət gedir. Kosinus 6 radian, 57 onda 3'ə vurur görün, qoy belə eləyək hələ tərəsinə. Bu kök altında kosinus kvadratı 3 radian deməkdir. Üstə gələk kosinus 3 və üstə gələk 3. Buradan da modul çıxır. Modul kosinus 3, üstə gələk kosinus 3, üstə gələk 3. Kosinus 3 neçənci rübə düşür? 57 onda 3'ə vurur görün. Neçə eləyir? 171 nə onda 9. İkinci rübdə kosinusun işarəsi deməli modulda mənfi çıxır. Kosinus 3, üstə gələk kosinus 3, üstə gələk 3. Bunlar da gedir cavab 3 eləmiş olur. B. 57 belə 3 vuraq 2 bölək sinus 4 alfa çıxaq kotangens 2 alfa ifadəsini sadələşdirir. Deməli 3 vuraq 2 bölək bunu 2 sinus 2 alfa kosinus 2 alfa kimi yazıram. Çıxaq bunu da kosinus 2 alfa bölək sinus 2 alfa kimi də bunu yazıram. Bərabərdir. 3 vuraq, bu 2 ilə bu 2 onsuz da gedir. Ortaq məxrəc bu ikisinin hasilidir, yəni birinci. 2 alfa kosinus 2 alfa. Bu da 1 çıxaq kosinus kvadratı 2 alfa edir. Bu da bərabərdir, bərabər. 3 vuraq, bu eləyir sinus kvadratı 2 alfa. Burada da sinus 2 alfa bölək kosinus 2 alfa. Bu kvadratla sinus 2 alfa gedir. Bu da 3 vuraq sinus 2 alfa bölək kosinus 2 alfa gedir. Bu da 3 tangens 2 alfa. Y var ya. Yaxşı. 59'a baxaq. 59 da çox maraqlıdır uşaqlar. Şəkildəndir. Görürsünüz, belə bir şeydir, şəkildir. Deməli, bu A'dır, bu B'dir, bu C'dir. Burada A yazır, burada B yazır, burada alfa yazır, burada C yazır. Yaxşı, burada beta. Deyir ki, ucaq C 90 dərəcə olarsa, sinus 2 alfa var, kotangens betanı tam. Əvvəla sinus 2 alfanı parçalayaq. Bu nə demək? Bu bərabər 2 sinus alfa var, kosinus alfa var, kotangens beta edir. Sinus alfa, iti bucağın trigonometrik funksiyalarının tərifindən istifadə edir. Sinus alfa, şöyle görürsünüz bu alfa bucağı. Alfanın qarşısındakı katetin hipotenuza nisbətidir. Yəni A bölək C. Kosinus alfamız isə bu B bölək C'dir. B bölək C. Kotangens betamız isə betanın bitişik katetin qarşıdakına nisbətidir. Bu da A bölək B'dir. Hər birini yerinə yazırıq. 2 vuraq, sinus alfamız A bölək C'dir. Vuraq, B bölək C, vuraq, A bölək B də belə. Deməli, nə oldu? A kvadratı bölək C kvadratı. 2 bölək A kvadratı bölək C kvadratı. Beyləndirmi yoxsa A bölək C'miz də sinus alfa demək? 2 sinus kvadratı alfa var mı?
Onda bu 2 sinus kvadratı alfa. C variantı. Yaxşı. 61'e keçək. Görək nə tərəf. Şu an belə bir ifadənin sadələşdirməsi var. Sinus 2 alfa, bir üstə gələk kosinus 2 alfa, vuraq kosinus alfa, bir üstə gələk kosinus alfa. Bunun üstə bağlamız düşmüşdü kitabda, xatirinizdədir. Deməli, bu 2 sinus alfa, kosinus alfa, bu isə 2 kosinus kvadratı alfa deməkdir. Vuraq kosinus alfa bölək bir üstə gələk kosinus alfa. Hələ bunlara dəymirəm, ixtisarlar gedir. Bax, bununla getdi. 2 ilə də bu getdi. Qaldı təzədən sinus alfa bir üstə gələk kosinus alfa. Bunu isə yarım argumentə keçirəm. Bax, eyni ilə burada nə cür bir qat argumentə keçdik ki, burada da yarıma keçirəm. Bu nə deməkdir? Bu 2 sinus alfa bölək 2 kosinus alfa bölək 2. Bu isə 2 kosinus kvadratı alfa bölək 2. Kosinusla bunun kvadratı gedir. 2 ilə 2 qalır sinus alfa bölək 2 bölək kosinus alfa bölək 2. Bu isə tangens alfa bölək 2. A. Y. Keçirik 63'ə. 63'ə. Görək 63'də nədir? 63'də belə düşərlər. Deyir ki, sinus 28 dərəcə a'ya bərabər olarsa, sinus 236 dərəcəni tap. Beşlə bunu yazıram ki, sinus 180 dərəcə üstə gələk 56 dərəcə kimi, bu da mənfi sinus 56 dərəcə, bu da bərabərdir. Mənfi 2 sinus 28 dərəcə, kosinus 28 dərəcə kimi. Sinus 28'i bilir. Kosinus 28 dərəcə isə birinci rübumcu olduğum 1 çıxar sinus kvadratı 28'dir. Bu da kök altda 1 çıxar a kvadratı edir. Onda alırıq ki, mənfi 2 tələsməyin. Sinus 28 a'dır. A vuraq, kök altda 1 çıxar a kvadratı. Cavab bax bu. A yoxsa Y? Mənfi 2 A, Y. Yaxşı, 65'ə baxaq. 65 belə. Şöyle bir üstə gələk tangens kvadratı pi böl 8. Vuraq. Bir üstə gələk kotangens kvadratı 3 pi böl 8. Ha, tangesini. Yarısını orada, yarısını da yazmışam. Ha. Tangens kvadratı 3 pi böl 8. Deyir ki, bu ifadənin qiymətini tapın. 3 pi böl 8'i pi böl 2 çıxaq, pi böl 8 kimi yaza bilərik. Hə, kotangens eləyəcək dərsən ola. Bu bərabərdir. Baxaq görək nə olur. Bir üstə gələk tangens kvadratı pi böl 8. Bu da bir üstə gələk tangens kvadratı pi böl 2 çıxaq pi böl 8 edir. Niyə? Pi böl 2'miz 4 pi bölək 8 demək. Pi böl 8 3 pi bölək 8. İndi çevirmə düsturunu tətbiq edirik. Bu bir üstə gələk tangens kvadratı pi böl 8. Bu da bir üstə gələk kotangens kvadratı pi böl 8'dir. Bunda vuraq açaq da deməli bir üstə gələk kotangens kvadratı pi böl 8 üstə gələk tangens kvadratı pi böl 8 üstə gələk bir də bu elə. İkisini bir-birinə vuranda. Bu bizə nə verəcək ki? Mötərizənin üçün birinci mötərizə bir bölsün kosinus kvadratı pi bölsün bir böləklə tangensin əqliyyətdə da alır. Qoy dəymə. Elə gəlmişik, qoy belə deyirək. 2 üstə gələk. Kotangensi yazıram 1 bölək tangens kvadratı pi böl 8. Görək onda nə olacaq? Almır. Üstə gələk yolunda tangens pi böl 4 kvadratla olur. Bircə dəqiqə. Ne deyirəm ki, şeylə eləyəmmirəm mən. Bunu yazıram ki,
1 üstə gələk kosinus pi böl 4, 1 çıxaq kosinus pi böl 4 kimi 2 alt şeyə keçirəm. Üstə gələk bunda 1 çıxaq kosinus pi böl 4, 1 üstə gələk kosinus pi böl 4 kimi. Rədiyyətlə belirdir. 2 üstə gələk. Bunları ortaq məxrəcə gətirəndə 1 çıxaq kosinus kvadratı pi böl 4, bunu da buraya gətirəndə 1 üstə gələk kosinus pi böl 4-ün kvadratı, üstə gələk 1 çıxaq kosinus pi böl 4-ün kvadratı. Bilirəm, uzun yolla getdik, amma özüm geri qayıtmaq istəmədim ki, bunu axıra çatdıraq. Bu nə olur? 1 üstə gələk kosinus kvadratı pi böl 4, üstə gələk 2 kosinus pi böl 4. Bu da üstə gələk 1 çıxaq 2 kosinus pi böl 4, üstə gələk kosinus kvadratı pi böl 4. Aşağıda da 1 çıxaq kosinus kvadratı pi böl 4 2 1 demək. İndi bərabərdir. Qalanı da buradan yazılır. 2 üstə gələk. Bax, bu 2 kosinus pi böl 4-də getdi. 2 üstə gələk. 2 vuraq kosinus kvadratı pi böl 4 alır burada. Bu da 1 çıxar 2 1 demək. Onda 2 üstə gələk. 2 üstə gələk 1. Çünki kök altda 2 bölü 2 kvadratı 2 1 deməkdir. Burada da 2 1. Görün 2 üstə gələk 6 bərabər 8 var mı? C variantı. Axıra çatdırdıq da sonumuza geri qayıtmalı əsas olur. Yaxşı, 67-yə baxaq, görək 67-də nə var? Altmış yedi. Deyir ki, sinus kvadratı 5 pi bölək 4 çıxaq alfa üstə gələk 2-də 1 sinus 2 alfa ifadəsini sadələşdirir. Sadələşdirim daha dostlar. Bu 1 çıxaq kosinus 5 pi bölək 2 çıxaq alfa bölək 2 demək. Üstə gələk 2-də 1 sinus 2 alfa. Bu da bərabərdir. 2-də 1 çıxaq 2-də 1. Bax, bu 5 pi bölək 2-ni də belə yazıram ki, kosinus 2 pi üstə gələk pi bölü 2 çıxaq alfa kimi. Üstə gələk 2-də 1 sinus 2 alfa. 2 pi dövrdür, gedir. Qalır nə? 2-də 1 çıxaq 2-də 1 kosinus pi bölü 2 çıxaq alfa. Üstə gələk 2-də 2 alfayı dağılır. 2 alfa bu. 5 pi bölü 2 çünki 2-yə vurdum 2 alfa. 2-də 1 sinus 2 alfa. Çevirmə düsturuna görə bu olur 2-də 1 çıxaq 2-də 1 sinus 2 alfa. Üstə gələk 2-də 1 sinus 2 alfa. Cavab 2-də 1 və ya 0.5. Y variantı. Keçirik 69-a. 69. Belə uşaqlar. Deməli, deyir ki, hesablayın. Kosinus 36 dərəcə, burada 2 tangens 27 dərəcə, vuraq sinus kvadratı 63 dərəcə. Bu 27, 63 bu nəsə cəncəl məsələ yoxdur. Deməli, bərabər. Bunu yazıram, kosinus 36-nı biz 72, yox, 60, 72, 54 ilə 36 eləyir da burada. Baxaq görək, nə eləmək olar bunu burada? 2, 63-ü də gələn 27 kimi yaza bilərik də sinus kvadratı. Qoy bunu belə yazıram, sinus 27 dərəcə bölək kosinus 27 dərəcə kimi. Bunu da sinus kvadratı 90 dərəcə çıxaq 27 dərəcə kimi yazıram. Kosinus 36 hələlik burada qalsın. Bərabər. Kosinus 36 dərəcə. Burada da 2. Sinus 27 dərəcə. Kosinus 27 dərəcə. Vuraq. Bu eləyir kosinus kvadratı 27 dərəcə. İndi alınır bax. Bunun kvadratından bu getdi. Sürətdə qalır kosinus 36-nı da yazıram 90 dərəcə çıxaq 54 dərəcə kimi. Burada da qalır 2 sinus 27 dərəcə kosinus 27 dərəcə. Uşaqlar, sürət eləyir sinus 54 dərəcə. Məxrəc də eləyir sinus 54 dərəcə. İki qata görə. Cavab 1. D variantı. Keçirik 71-ə. Hesablayın.
71 belədir. Sinus 10 dərəcə üstə gəlir. Tangens 40 dərəcə. Vuraq kosinus 10 dərəcə. Maraqlıdır, maraqlıdır. Görək bunun 10 dərəcəni biz 80 dərəcə kimi yaza bilərik və yaxud da ki, bunu 80 dərəcə kimi yaza bilərik. Görək nə olur. Sinus 10 dərəcə. Bunu yazıram, üstə gələk. Sinus 40 dərəcə. Bölək kosinus 40 dərəcə kimi. Bunu da yazıram, kosinus 90 dərəcə, çıxaq 80 dərəcə kimi. Bu da bərabərdir. Sinus 10 dərəcə. Üstə gələk. Burada sinus 40 dərəcə, kosinus 40 dərəcə. Burada isə elgir sinus 80 dərəcə. Çevirmə düsturuna görə. Sinus 10 dərəcə. Sinus 10 dərəcə. Üstə gələk. Sinus 40 dərəcə. Bölək kosinus 40 dərəcə. Bu da vuraq 2 sinus 40 dərəcə. Kosinus 40 dərəcə edir. Deməli, kosinus 40'lar gedir. Alırıq ki, sinus 10 dərəcəni də yazıram. Sinus 90 dərəcə çıxaq 80 dərəcə ki, 10 dərəcənin əvəzinə. Bu isə 2 sinus kvadratı 40 dərəcə edir. Bərabərdir. Bu eləyir kosinus 80 dərəcə. Bu isə 2 qatın dərəcəni aşağı salma düsturuna görə üstə gələk 1 çıxaq kosinus 80 dərəcə edir. 80 dərəcələr gedir, cavab 1 eləməli. Y variantı. 73. Görə 73-dən var uşaqlar. 73 də çox eybəcər bir çalışmadır. Baxaq görək nə? Yazıb ki, kök altında 3 sinus 20 dərəcə, tangens 15 dərəcə. Burada da 2 kosinus 70 dərəcə, 1 çıxaq tangens kvadratı 15 dərəcə. Qatıb qarışdırıblar bir-birinə. İndi bura baxın. Bərabərdir dostlar. Bunu belə yazıram ki, kök altında 3 sinus 20 dərəcə, vuraq 2 tangens 15 dərəcə, burada da 4 kosinus 70'i də 90 dərəcə çıxaq 20 dərəcə kimi yazıram. Qalır burada 1 çıxaq tangens kvadratı 15 dərəcə kimi. Gördünüz mü? Bu 2 ilə bu 2 gelir. Sadəcə burada 70'i 90 çıxaq 20 yazmışam. Burada kök altında 3 sinus 20 dərəcə. Bölək 4 kosinus 20 dərəcə. Sinus 20 dərəcə də bu ilə. Bu isə 2 qatın tangensidir. Tangens 30 dərəcə demək. Bərabərdir. Sinus 20'lər getdi. Kökdə 3 bölək 4 vuraq. 30 dərəcədə tangensimiz alır 1 bölək kökdə 3. 1 bölək kökdə 3. 4'də 1 və ya 0,25 var mı? Y variantı. 75. Də görək nətərdir vəziyyət. Yetmiş beş belədir dostlar. Yazıb ki, kosinus 24 dərəcə çıxaq sinus kvadratı 24 dərəcə, 2 sinus kvadratı 12 dərəcə. Bunu deyir, oluşum sadələşdirin və ya hesablayın. Özünə 2 qata keçək görək nə olur. Kosinus 24 dərəcə çıxaq. Bu 2 sinus kvadratı 12 dərəcə. 2 yox, daha doğrusu 4. Kosinus kvadratı 12 dərəcə deməkdir. Burada da 2 sinus kvadratı 12 dərəcə edir. Bu da bərabərdir. Kosinus 24 dərəcə çıxaq. İxtisarlar gedir burada 2 kosinus kvadratı 12 dərəcə edir. Burada da kosinus 24 dərəcə olduğu kimi qalır. Burada dərəcədən aşağı salma düzdür. Çıxaq 1, çıxaq kosinus 24 dərəcə edir. Çünki bunun özü bir üstə gələ kosinus 24 demək. Kosinus 24'lər gedir, mənfi 1'dir cavab. Nə? B variantı. Keçirik 77'yə. Belə uşaqlar. Sadələşdirin. 2 sinus alfa. Burada da tangens alfa. Vuraq sinus kubu alfa. Çıxaq kosinus kubu alfa. Bərabərdir. Hepsini sadələşdir. Sadələşdirək da tangens alfa bu 2 sinus alfa.
Bu tangens alfa nətərdir? Sinus alfa, sinusdur 4 alfa edir də. Bölək kosinus alfa elədir. Çıxaq kosinus kubu alfa. Bunu da ortaq məxrəcə gətirsək, nə olacaq? 2 sinus alfa. Buradan sinusdur 4 alfa, çıxaq kosinusdur 4 alfa, bölək kosinus alfa qalacaq. Bu da tərsinə çevirəndə, mənfi də qabağa çıxardıram. Mənfi 2 sinus alfa, kosinus alfa eləyir. Bu da kosinusdur 4 alfa, çıxaq sinusdur 4 alfa eləyir. Bərabərdir, mənfi, bu sinus 2 alfadır. Bu da kosinus kvadrat alfa, çıxaq sinus kvadrat alfa, kosinus kvadrat alfa üstə gələk sinus kvadrat alfa da budur. Bu 1'dir, getdi. Qalır mənfi sinus 2 alfa bölək kosinus 2 alfa. Mənfi tangens 2 alfa var mı? B variantı. B variantı. 79 belə uşaqlar. Tangens alfa bərabərdir 2'də 1 olarsa sinus 2 alfa vuraq kosinus 2 alfa vuraq tangens 2 alfa ifadəsinin qiymətini tapın. Tapın da bərabərdir. Bu sinus 2 alfa vuraq kosinus 2 alfa vuraq sinus 2 alfa bölək kosinus 2 alfa edir. Bunlar xoşbəxt oldular. Bu da sinus kvadratı 2 alfa deməkdir. Sinus 2 alfanın düsturu var idi, düzdürmü? 2 tangens alfa, bir üstə gələk tangens kvadratı alfa idi. Bu da bunun kvadratı. Onda bərabərdir. Xüsusi düsturlardan söhbət. 2 vuraq 2'də 1, bir üstə gələk 4'də 1. Mötərizənin kvadratı. Bu da belə eləyir. 1 bölək 4'də 5 kvadratı. Bu da 5'də 4'ün kvadratı. Bu da ya 25'də 16'dır ya da 0,64'dür. D bəndi. 81'i yazırıq. Bugün üçün bu sonuncu çalışmamız olacaq. 81 də belədir. 80'i siz yazacaqsınız. 81 belədir. Tangens pi böl 4 çıxaq alfa bölək 2 vuraq 1 çıxaq 1 üstə gələk sinus alfa bölək kosinus alfa bərabər. Bu ifadəni sadələşdir. Məncə rahat bu birisi olacaq. Yazıram. Deməli tangens pi böl 4 çıxaq tangens alfa bölək 2. Bu da 1 üstə gələk tangens pi böl 4 vuraq tangens alfa bölək 2. Bunu da yazıram ki vuraq. Uşaqlar bu kosinus alfa bölək 2 üstə gələk sinus alfa bölək 2 mötərizə kvadratı deməkdir. Özünüz açanda görəcəksiniz. Bu da kosinus kvadratı alfa bölək 2 çıxaq sinus kvadratı alfa bölək 2 demək. Bərabərdir. Bu eləyir 1 çıxaq tangens alfa bölək 2, 1 üstə gələk tangens alfa bölək 2. Vuraq. Burada da ixtisar gedəndə kosinus alfa bölək 2 üstə gələk sinus alfa bölək 2. Bölək kosinus alfa bölək 2 çıxaq sinus alfa bölək 2. Bunu da sürət və məxrəcini məsələn deyək ki, kosinus alfa bölək 2'yə vursaq, kosinus alfa bölək 2 çıxaq sinus alfa bölək 2. Kosinus alfa bölək 2 üstə gələk sinus alfa bölək 2. Bu birisinə də heç nə eləmirəm. Kosinus alfa bölək 2 üstə gələk sinus alfa bölək 2. Kosinus alfa bölək 2 çıxaq sinus alfa bölək 2. Bir medir aşağı. Bir də budur. Nə? B yoxsa D? B bəncə. Uşaqlar 80 də daxil olmaqla evdə cüt sayda olanları